biz sülh prosesi barədə danışarkən burada mühit çox önəmlidir. Mühit olduqca vacibdir və ona görə hər hansı müsbət irəliləyişlər onlar ümumi prosesə yaxşı mənada təsir edə bilər. Bu mənada dekabr ayının da baş vermiş bu inşaat, hansı ki siz də qeyd etdiniz, ciddi etimad quruculuğu tədbiri kimi hesab edirəm ki, hesab oluna bilər. Eyni zamanda bunun önəmi ondan ibarətdir ki, bu razılıq iki ölkə arasında birbaşa əldə edilmişdir. Burada hər hansı bir üçüncü ölkənin iştirakı və vasitəçiliyi olmamışdır. Bu vacib elementdir. Digər tərəfdən siz bilirsiniz ki, biz sülh prosesi, sülh gündəliyi barədə danışarkən burada müxtəlif istiqamətlər var. Noyabr ayının sonunda, və mən bunu ilkin çıxımda qeyd etdim, noyabrın 30-da Telemitasiya üzrə komissiyanın görüşünün yenə də birbaşa iki ölkə arasında dövlət sərhədində həyata keçirilməsi və ilk dəfə olaraq komissiyanın işinin nəticəsi olaraq artıq konkret nəticənin əldə edilməsi və siz bilirsiniz ki, komissiyanın fəaliyyətini tənzimləyən reqlament iki tərəf arasında razılaşdırılmışdır və əldə olmuş razılığa uyğun şəkildə iki ölkənin hökumət tərəfindən eyni gündə təsdiq edilmişdir. Yəni, bu ilkin addımdır, bu kiçik bir addımdır, ancaq nə qədər olmasa bu müsbət inkişaf kimi biz bununla qeyd etməliyik və bütün bunları biz cəmləşdirəndə biz görürük ki, 2023-cü ilin sonunda müəyyən müsbət nəticələr və yəni bizi məmnun edən məqam da ondan ibarət ki, bunlar birbaşa təmaslar nəticəsində əldə olunmuşdur. 2024-cü ildə bu işlərin inkişaf etdirilməsi, hansı istiqamətdə konkret növbəti tədbirlər olacaq, onu yəqin ki, demək erkəndir. Ancaq Azərbaycan tərəfi 2024-cü ildə inkişafa kifayət qədər biz nikbin baxırıq, artıq əldə edilmiş bu nəticələrə də o cümlədən nəzərə alaraq və eyni zamanda onu qeyd etmək istərdik ki, öz tərəfimizdən təbii ki, legitim maraqlarımız nəzərə alaraq və beynəlxalq hüquq əsas götürülərək biz bizim üzərimizə düşən müsbət qarşılıqlı addımları da atmağa təbii ki, hazır olacaq.